Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz kimi müğənni Gülay Zeynallı, Şəbnəm Tovuzlunu yalan danışmaqda ittiham etmişdi. Akşam az haber verir ki, sənətçi Xəzər Axşamı programında Şəbnəmin libası haqda 600 manatlıq paltarın düyməsi qırılar, qırılmamalıdır. Yəqin 60 manat demək istəyib, fikrini bildirmişdi. Şəbnəm Tovuzlu isə həmkarının onun geyimi ilə bağlı səsləndirdiyi fikirlərə sosial şəbəkədə reaksiya verib. Bir-birimizə ərkimiz var. Bunu biz bilirik. Kimlər hara yozur, bu maraqlı deyil. Qeyd edək ki, Gülay Zeynallı da Instagram səhifəsində canlı yayımda səsləndirdiyi fikirlər haqda xırda bir zarafatı böyütməyə ehtiyac yoxdur. Heç kimə atmaca atmıram. Ya sözümü deyirəm, ya da ərkim çatan insanlarla zarafat edirəm sözlərini yazmışdır.